Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Binə qəsəbəsində Hüllü Şadlıq evinin yaxınlığında sot yarımda şəxsi tikili, kupçalı, paket kupçalı və belə bir 3 otaqlı evimizin təqdimatına gəlmişəm. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi evimizin navesinə qədər var. Evimizin çöl görünüşüdür. Fasad yeni işlənilib, silikonlu fasaddır. Dəyərli izləyicilərimiz, evimizin ərazisi belə deyək. Gördüyünüz bu sanuzel hamamdan və buradan belə bu betonun yanından düz gedir və buradan və bu formada. Buradan dönür və belə sola. Darvaza gördüyünüz kimi bunun ərazisidir. Daxil olaraq evimizin içi ilə sizlərə tanış edeyim dəyərli izləyicilərimiz. Proyekti belə bir sizlə tanış edeyim ki, burada gördüyünüz bir otaq var. Qapısı bağlıdır, içində əşya olduğuna görə göstərə bilmirəm. Geniş bir yataq otağıdır. Burada da dəyərli izləyicilərimiz, daxil olduqda ala belə bir zal studiya mətbəx var. Zal studiya mətbəx bu formada gördüyünüz kimi. Burada da geniş bir yataq otağı tam olaraq görə bilirsiniz. Burada da sanuzel hamamımız. Dəyərli izləyicilərimiz, evimizin qiyməti təcili əlim yandı da 50 min manata satışa çıxıb real alıcıya endirimimiz olacaq. Kupçalı evdir. Ətraflı məlumat üçün əlaqə saxlayarsınız inşallah.